Əzizlərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə super təmir olunmuş 3 otaqlı, gözəl təmirli mənzil çəkib təqdim edirəm. Orijinal 3 otaqdan ibarətdir, 110 kvadrat metr sahəsi var. Mənzilimizin təmirində çox keyfiyyətli materiallardan istifadə olunub. Tavan işləmələrini görürsünüz, polu parketdi, tac qapılar qoyulub bahalı, pərdələr asılıb. Bura mənzilimizin qonaq otağıdır. Həqiqətən də mənzildə çox gözəl iş görülüb. Bu hissədə yerləşir mətbəx. Mətbəxdən eyvana çıxışdır. Baxır birbaşa Prospekt yoluna. Yerləşmə yeri Xırdalan şəhəridir. Heydər Əliyev Prospektinin düz kənarında yerləşir. 16 mərtəbəli yaşayışlı binanın 5-ci mərtəbəsidir. Burada yerləşir ayaqqabısı. Burada hamam otağı. Bu hissədə yerləşir digər otaq, yataq otağı. Üçüncü otaq, digər yataq otağı. Həqiqətən də əla mənzildir. Qiymət barədə məlumat videonun açıqlama bölməsində qeyd olunacaq. Və əmlakçının telefon nömrəsini görürsünüz, əlaqə saxlayıb gəlib bu mənzilə baxa bilərsiniz. Sağ olun.